Herkəsə salam, kanalıma xoş gəldiniz. Show biznesdə bir çox məşhurla çalışan stilist vizajist Emil Hacıyev ailə həyatı qurub. Show Yunus xəbər verir ki, o nigah fotolarını sosial şəbəkədə paylaşaraq xoşbəxt olduğunu bildirib. Xoşbəxtəm, xoşbəxtliyimi heç kəs poza bilməz deyən stilistin yaxın zamanda toy olacaq. Biz də kanalımız adından xoşbəxtlik arzu edirik.